Bugün Milli Məclisin növbəti iclası keçirilib. Parlament öz işinə Şuşanın işğalı və orada şəhid olanların ruhunun bir dəqiqəlik sükutla yad edilməsi ilə başlayıb. Möhtərəm şeyximizin də və bu heç bir halda bərpa olunması prinsipinə əsas götürür. Burada hər birimiz karantin rejiminin yüngülləşməsi və bəzi bölgələrimizdə aradan götürülməsi ilə əlaqədar vətəndaşlarımızda çox ciddi bir sayğısızlıq, məsuliyyətsizlik və biganəlik yaranıbdır. Və bu da koronavirus pandemiyasının ölkəmizdə ikinci dalğasının yaranmasına və olduqca ciddi fəsadlara gətirib çıxara bilər. Və cənab prezidentin o çağırışına mən də qoşuluram və hesab edirəm ki, hörmətli xanım sədr, siz də dünən komitə sədrləri ilə video konferansda bu tövsiyələri bizə verdiniz və hər bir millət vəkili təbliğat işinə ciddi şəkildə qoşulmalıdır.